Mən Talih Yüzbəyov, aktyor və videobloger. 2008-2011-ci illərdə Dövlət Pantomim Teatrında işləmişəm. Hal-hazırda işsizəm, videobloger, aktyor dəmçi. Belə danışacağıq, məsələn. Saçlarım da vızdı, kəstirə bilmirəm. Bayaq da başıma quş qaq elədi. Blogerliyə başlamamışdan qabaq işləyirdim. Yəni, brend adı çəkmək olur yoxsa sizdə? Narda işləmişəm 6 il. Call centerində, həmçinin satış şöbəsində. Sonra Organic Communications'da işləmişəm, kreativ direktor kimi. Amma birdən-birə deyəndə neçə illərdir istədiyim arzuma. Yəni, aktyor olaraq işləmək qərarına gəldim və işlərin hamısından çıxdım. Və 2017-ci ildən bəri öz əlim, öz başım yaşayıram. Maaş gəldi! Yes! Nə edirsən, nə çəkirsənsə, axırda gəlir sosial mesajlı bir şey alınır. Çatdırmaq istədiyim, yəni xüsusi qabağıma qoyduğum mən bunu insanlara çatdıracağım yoxdur. Sadəcə olaraq məni narahat edən, ümumiyyətlə cəmiyyətimizdə mənim fikrimcə düzgün olmayan şeyləri sadəcə göstərmək istəyirəm ki, insanlar məncə özlərinə qıraqdan baxıb, içimən qarışıq. Bəlkə nəyisə dəyişmək istəyirlər, ən azından özlərində. Bəsdir! Bir qələt də eləmişəm, bir pox yemişəm, yadımdan çıxıb. Mən də insanımda bütün gün arabına qaçıram. Şundan çıxıb. Niyə mənim qanımı içirsən? Niyə məcbur edirsən ki, sən əl qaldırın? Feministlərlə. Dostumuzdur, qardaşlarımızdır. Həmçinin, yəni kişilər də feminist olur. Konflikt oldu belə böyük, sosial şəbəkədə müzakirə olundu. Siz oradan özünüz hansı nəticə çıxardınız? Bəlkə nəsə dünya görüşünüzdə? Bir xeyri, əsas xeyirlərdən biri oldu ki, mən bu, yəni əslində birinci konfliktdən sonra olmuşdu. Yəni bu müharibə, dünya müharibələri kimidir. Birinci konflikt, ikinci konflikt. Birincisindən sonra ən azından bir çox, yəni Azərbaycanda olan qadın problemlərindən xəbərim oldu. Ona kimi bir növ mənim üçün belə uzaqda baş verən bir şeydir, elə bil Avstraliyada yanğın kimi. Sonra məsələ olanda ümumiyyətlə düşdüm o mövzuya, danışdım və gördüm ki, vəziyyət doğrudan da bir çox regionlarda pisdir, vəziyyət acınacaqlıdır və bir növ məni bir insan kimi narahat edir. Yəni məni həmin o əziyyət çəkən insanlar artıq narahat eləməyə başladı. Çünki ondan əvvəl elə birbaşa elə bir konfliktlə üzləşməmişdim deyə, ya evdə, ya nə bilim, bacım yoxdur, yəni bilim, yəni və yaxud da xala qızlarım uzaqda. Yəni bir növ eşidirdim belə şeylər baş verir, əri belə elədi, döydü, nəsə, belə şeylər eşidirdim. Yəni bunu belə bir yaxından belə hiss eləmirdim, amma sonra bir çox vəhşi əhvalatlar eşitdim, hansı ki baş verir. Mənə biraz sarsıtdı və düşündüm ki, bu haqda da nəsə eləmək olar. Mənim üçün fərqi yoxdur, feminist, yəni nə bilim, dindar və yaxud liberal və yaxud konservativ insan, fərqi yoxdur. İnsan radikal olduqca pisdir. Deməli, bir videosunda Babasil haqqında danışırdı. Hər şey yaxşı idi, son bir neçə saniyəyə kimi. Axırda deyir... Doğrudan ola, sən daha indi niyə Babasil çıxıb? Bu sualı verməklə homoseksuallara ələ salmaq istəyib, yəni hər Babasil olan adam homoseksualdır və ya homoseksualların cinsi ünsiyyətdə olaraq mütləq Babasil olur və Babasil olan adama homoseksual demək özü bir homofob fikir deyilmi? Yox əslində. Yəni, mən orada öz fikrimi tam, məncə aydın ifadə eləmişəm. Mənim üçün fərqi yoxdur. Yəni, orada o deyil ki, insan yataqda nə eləməyinin heç kəsə aidiyyəti yoxdur. Yəni, istəyir pultla sevişsin, istəyir, nə bilim, suyunu gəlinci ilə, nə bilim, nə ilə istəyir sevişə bilər. O sadəcə ona işarə idi ki, yəni, əslində çox adam o homofoblar, yəni homofobiyanın şeylərlə ya özündə, ya yaxın bir adamında o şey olur və bir növ, yəni, nəyə lağ eləyirsən də sən? Bir növ Babasil orada işarə idi, amma biraz, yəni, lağ da var idi, şey də var idi. Adil, səncə iki kişinin sevişməyi normaldır? Sevişməmişim, bilmirəm. Amma məncə
Kişi bədənində o tələbatlara deyəcək əlavə dəlik yox. Amma kiminsə münasib yerinin dərdini çəkmək iş deyil. Məncə insanlar bir başqalarının işinə burun soxmamalıdır. Bu da o mövzulardan biridir ki, yəni insanlar, çünki mən özüm homofob olmuşam, yəni uzun müddət, yəni rahat yaşayırdım, söyürdüm, söyüş kimi istifadə edirdim, yəni rahatdır. Amma müəyyən müddət sonra bir sıra, yəni homoseksual insanları tanıyandan sonra ünsiyyətdə olursan, haransa bir şeydə, yəni işlə bağlısan, ümumiyyətlə də həyatında bir insan rast gəlir ki sənə və onda mənə şey oldu belə ki, yəni ünsiyyətdə olandan sonra ki, bu ona baxmır. İnsanlıq, mərdlik, nə bilim, yaxşı insan olmaq elə şeylərə baxmır. Seksual seçimə baxmır. Ondan sonra biraz məndə dəyişmə baş verdi və demirəm ki, tam dəstəkləyirəm yəni sairə, amma haqlarının tapdanmasını istəmirəm. Burada sual verirlər ki, öz həyatından nədən belə narazıdır ki, belə aqressivdir? Aqressiv deyiləm axı. Nəyi nümunə gətirib deyirlər, nə də aqressivəm. Zəhər tuluğu elə həmin o cəmiyyətin özünü göstərməsi, zəhər tuluğu ideyası məhz ondan yaranıb ki, insanlar daha çox aqressiv yanaşırlar bir-birlərinə. İnsanlar acı dildir, insanlar bir-birlərinin vəziyyət, imkan düşdükcə acılayırlar. Bu cəmiyyətdən gələn bir obrazdır, yəni özümdən çıxan yox. Sizin övladlarınız var da? Qız və oğlan? Yox, qız abort elədi. Qız oğlan da ikizdir. Hər ikisinin 4 yaşı var və hələ ki tam yəni iştirak edə bilmirəm tərbiyələrində yaxından. Amma yəni qoşulacağam o prosesə. Sadəcə olaraq müəyyən qədər indi elə bir məncə öz həyatımın da ondan da elə bir dövründəyəm ki, daha çox işləməyə məcburam. Yəni daha çox nələrsə eləmək, yəni məcburam. Nə qədər ki gücüm var, nə qədər ki enerjim var, ideyalarım var. Ala biləcəksən hədiyyəni? Kişi kimi ağzımızda söz demişik də. Hər dəfə söz deyirsən də, amma sözü sən versən hədiyyəni qardaşım alır. O da bacısı oğluna bir dəfə telefon alıb yasta da deyir, toydadır. Bəyənmirsən qardaşımı? Hal-hazırda məsəl üçün Rasimdə cəmiyyətin, məsələn Rasim serialında sırf cəmiyyətdə özünü tapmamış insanlardır. Cəmiyyətdə bir çox sahələrin ümumiyyətlə insanların, yəni sən o sahə ilə oxuyursan, bu sahə ilə məşğul olmaq istəyirsən, amma sənin cəmiyyətin ona ehtiyacı yoxdur. Bir növ o insanlar da, özünü tapmamış insanlar, həyatda güclü ola bilməyən insanlar haqqındadır. Yəni hər seridə müəyyən problemlər qaldırılacaq. Ata, oğul, sonra uğursuzluğuna qalib gəlmək, bacarmaq, yəni uğursuz olanda təslim olmamaq və s. kimi mövzular olacaq. Yəni hələ ki biz ancaq övladına hədiyyə ala bilməyən bir insan əhvalatını gördük birinci seriyada. Neyniyim indi mən, ha? Neyniyim? Polisə verim səni? Süründürüm səni mən? Neyniyərdim, hə? Neyniyim? Mən oğura şata bir dənə oğluma segway ala bilmirəm. Pulum olmasaydı belə bir iş tutardım. Bilmirəm. Ümumiyyətlə, uşaqdan oğurlamazdım məncə. Başqa uşaqdan oğurlamazdım. Bəlkə oğurlayardım nəsə, amma uşaqdan yox. Gole sangam, çivara. Bunun içində nəsə var? Şuxardan yox. Deməli, suallardan biri belədir. Teatr yoxsa kino və niyə? Bundan sonra kino ancaq, məncə. Teatr çox yaxşı məktəb idi mənim üçün. Keçdim onu. Sadəcə teatr məncə bir sahə olaraq yaşayan, amma artıq daha az aktual olan sahədir. Yəni teatr əsas indi ümumiyyətlə bütün teatrın da, kinonun da şeyi kütləvi olmaqdır, insanlara çatmaqdır. Kino ondan daha çox çatır, internet ondan da daha çox çatır. Ona görə kino və internet, yəni sosial şəbəkələr, bilmirəm hansı bir kino platforması olsa həmçinin o. Teatrı sevirəm, yəni ola bilər, istəyərəm, məsəl üçün heç olmasa ildə bir dəfə tamaşa oynayım, bir tamaşam olsun ki, onu oynayım.
Amma daha çox özümü kinoya yaxın hiss edirəm indi. Mən özüm teatrda işləmişəm. Mən bilirəm teatrda nəyə qədər getmək olur. Düzdür, yəni dünyada var o teatrlar, lüt soyunurlar, bir-birlərinə üstünə qatıq sürtürlər, nə edirlər. Okey, yəni bunun bir mənası varsa eləyək. Yoxdursa, yəni biz soyunduqla mənim üçün bəlkə də yaxşı şeydən mənim üçün maraqlı gəlmir. Ən azından gəlib lüt qızlara baxmaq olar. Və ya da qızla oğlana. Bəs ən son Azərbaycanda teatra nə vaxt getmisiniz? Ben teatra çoxdandır. Hələ bəlkə də 2012-də, 11-də. Açığı, o da biraz yekə danışmaq çıxacaq. Mən niyə pantomim teatrında işləmişəm? Çünki mən pantomim teatrını əvvəl o qədər ciddi qəbul eləmirdim. Yəni, alternativ teatr növü kimi görmüşəm həmişə. Amma bir çox o vaxt, tələbə vaxtı baxdığım tamaşalardan sonra pantomim teatrında tamaşada mən ilk dəfə katarsiz yaşamağım, mən orada işləməyə, mən burada işləyəcəm. Burada bilmirəm nə var, amma o var. Mən baxıram və yaxşı hiss edirəm, sevinirəm, ağlayıram. Və ona görə bir hissəsi oldum. Başqa teatr, mən teatrlarda isə sadəcə, yəni dediyim o ənənəvilik var, o bayaq kino adamları ilə bağlı. Dünyanın heç bir kontaktı olmayan belə bir qurumlardır, teatrlar ki, illərdir eyni tamaşalar, eyni podxod, eyni yanaşma, eyni çox mənə darıxdırıcı gəldi. Yox teatrı. Yox teatrı mən axırıncı dəfə ilə Vaqif müəllim sağ olanda olmuşam orada. O da mənə biraz şey gəldi. Yapmacıq gəldi. Yəni qeyri-adilik naminə qeyri-adi gəldi biraz. Müəllimim orada işləyirdi, bağışlasın məni. Biraz yekə başlamışam. Yəni indi artıq 33 yaşım var. Yəni o vaxt uşaq idim, bəlkə də bilmirəm, indi baxsam, amma axırıncı dəfə tamaşaçıya münasibət xoşuma gəlmədi orada. Yəni biz tamaşaya baxırdıq və əl çalırdıq, aktyorlarla biz çağırırdıq. Rəhmətli Vaqif müəllim çıxdı belə də. Basıb bayrada belə elədi. Mən bir də bura gəlmərəm. Bura baxın, Azay tayfa. Özümə söz vermişəm ki, heç kəsin xətrinə dəyməyəcəm. Mən özümdən çıxartmayayım. Başqalarının işinə hörmətlə yanaşmayan, başqalarına öz məxsus olduğu ideyanı belə dərindən bilməyən, görkəm xatirinə eləyən, nə bilim, bir qrup var insanlar, bəzən qabağıma çıxır, Instagram, yox, Twitterda və s. və yox, Facebookda ki, hansı ki, Azərbaycanlara azik deyirlər, yəni. Aşağılamaq mənasında, yəni daha Azərbaycanlı aziklər, yəni balaca, heç nəyə başa düşməyən, aqressiv nəsə də, yəni öz aləmlərini bilmirlər. Yəni Naxçıvanların bir sözü var, deyir, dədən götü o yesin. Yəni qınından çıxıb qınını bəyənmək, bu əziklikdir məncə. Yəni özünə aid olan bir nəyisə bəyənməmək, başqasını oxşamağa çalışmaq, süni yolla, yəni çıxış yolu deyil. Yəni fransızın sıçdığı ilə Azərbaycanın sıçdığı çox eyni şeydir də. Uzaqbaşı onun şeyləri zülaldan yediyi məhsullara uyğun dəyişir. Yəni bu əziklik mənə xoş gəlmir. Demirəm ki, yəni mən o boğazdan yuxarı vətənpərvərliyi də xoşlamıram. Yəni qanımız, vətənimiz və s. kimi belə deyilən sözdür. Çünki o insanların heç birini mən görmədim vətən müdafiə. Yəni mən özüm əskəkdə olanda elə insanlar görmürsən. O insanları ancaq burada görürsən. Və yaxud da ki, ümumiyyətlə, özü başqasından üstün tutmağına tərəfdən biz beləyik, biz başqalarının üstün yox. Hamımız insanıq, hamımız bu dünyada yaşayırıq. Amma özünü, yəni doğulduğun regiona, nə bilim, aid olduğun xalqa görə belə şey saymaq, aşağı saymaq, yuxarı saymaq, hər ikisi pisdir mənim üçün. Atam, oğullardan çəkin, avtoritetlərdən çəkin, içəridə olan yaxşı qardaşlardan çəkin. Elə mənim özüm, həyatımı danışsam kino deyə, qardaş, gəlin çəkin də, bəs haradasınız? 90'larda yəni yeni qurulan, yəni köhnə bir imperiya dağıldı, yeni bir dövlət, cavan dövlət yarandı. Bu bir çox sahə kimi kino sahəsinə təsir elədi, maliyyəsiz qaldı, yaxşı kişilər öldü, getdi, rejissorlar, senaristlər və s. və bir növ davamını gətirəcək bir nəsil çox gec yetişir və yaxud da yetişməyib. İncəsənət Universiteti, yəni yaxşı mütəxəssis yetişdirmə iqtidarında deyil. Yəni
keçirilən proqramlardan tutmuş da şərait. Yəni biz oxuyanda indi bilmirəm necədir, haqlarına görə bilmirəm. Biz oxuyanda operator kursunda kamera yox idi. Yəni bunlar nə edəcək? Ruçka ilə çəkəcəkdilər. İnsanlar, uşaqlar gedib özləri kamera kirayə götürüb çəkilmişlər. Mən oxuduğum aktyor kursunda səhnə yox idi. Biz yerdə oynayırdıq. Yəni aktyor səhnəni hiss eləməlidir. Başqa universitetlərin səhnələri daha yaxşı idi, nəinki bizimki. Həmçinin, yəni proqramlar köhnə, nümunələr köhnə. Ümumiyyətlə bizim bir çox şeydən də odur ki, bizim istəyirəm ki, rejissorlar da, ssenaristlər, müəllimlər tutmuş dünyaya açıq olsun, baxsın bu dəqiqə dünyada hansı proses gedir, kino hansı istiqamətdədir. Yəni onlar müəyyən qədər elə klassikada qalıblar. Yəni Bergman, Antonioni, nə bilim, Buñuel, yəni kimlər üçün, Qadar. Yəni okey, bunlar klassikadır, bunu bilmək əlbəttə lazımdır, amma var təzə rejissorlar var, təzə axınlar var. Netflix çıxıb, Amazon çıxıb, Disney çıxıb, Apple TV çıxıb. Yəni bax gör bu niyə indi məşhurdur? Yəni bunu araşdırmaq şeyi yoxdur. Elə bil ki, konservativlik var biraz ki, kino oydu. Çox istəyirəm daha çox iş görə bilim, amma bilmirəm. Hələ həllini tapmışam. Zamanın düzgün idarə olunmasını tapmamışam necə olur. Mən bir dostum mənə zamanın idarəsi olunması kitabını bağışladı, onu da itirdim. Oxuya bilmədim. Biraz ondan əziyyət çəkirəm. Bu il ən azı Rasimin, yəni yəqin bitirəcəm Rasimi. 8 seriya fikirləşirəm, amma belə baxıram azaldacam 6 seriya, belə nəsə. Çox indi o təzə gələn ideya var, o daha qısadır, 20 dəqiqəlik seriyalarla. Onu çox eləmək istəyərəm, görüm gücüm çatsa. Bundan başqa dekabrda Zəhər Tuluğu gəlməlidir inşallah. Başqa indi bəzi qısa, yəni serial olmayan, amma video olan ideyalarım var. Əslində çox eləmək istədiyim şeylər çoxdur və istəyirəm axır bu il öz qısa filmimi çəkim. Ona vaxt, güc, enerji və bilik, yəni bilim ki, davay bunu edirik uşaqlar, özümü ona hazır sayım. Çünki artıq verdiyim sözə az qalıbdır. Mən söz vermişəm, 36 yaşında Oskar alacağam. Ona görə vaxt azaldıqca da qorxuram. Amma elə düşünürəm. Əslində vermişdim 33-də, sonra vaxtı uzatdım. İstəyirəm 36-da olsun. Yəni fərqi yoxdur, yəni. Demirəm ki, yəni ən yaxşı aktyor kimi və yaxud da ən yaxşı rejissor kimi alacağam, amma ən azı ən qısa filmə, yəni şans ola bilər. Biraz fantastik səs. Zarafat edim, yəni. Məqsədim Oskar almaq bir şeydir, yəni. Sadəcə özümü göstərmək üçün olan bir şeydir ki, Oskar almışam kimi. Amma zarafat edim, məqsədim doğrudan yaxşı film eləməkdir. İstəyirəm elə bir filmim olsun ki, ən azından desinlər ki, Azərbaycanlıda nə qəşəng kino çəkibdir kimsə. Çünki qonşularımıza belə baxıram, istəyirəm mən, biz də elə olaq, Gürcü filmi deyilən, erməni filmindən xəbərim yoxdur açıq. Amma Gürcü filmi, İran filmi, Türk filmi, baxmayın, müəyyən şeyləri var, mədəniyyət göstəricisidir o. Bir dəfə mən demişdim, deyirəm, ancaq bir qonşularımız bizdən yaxşı kino çəkə bilmir, o da Xəzər dənizidir. Balıqlar kino çəksəydik, biraz kobud səslənən fikirdir. İstəyirəm, yəni, fərqi yoxdur, hansısa bir sahədə, bu sahə mən özümə yol götürmüşəm deyə istəyirəm burada nəsə eləyim, ən azından özümə görə, ən azından Azərbaycan kinosu üçün nəsə bir faydam olsa, özümü də oradan xoşbəxt sayarım. Belə. Çox sağ ol. Siz sağ olun.